Kəlbəcər istiqamətində hərbi qulluqçumuzun axtarışı davam etdirilir. Kəlbəcər rayonunun Alagüllər sahəsində hava şəraitinin qəfil dəyişməsi və çovğun səbəbindən 4 nəfər hərbi qulluqçumuz baş leytenant Bağırov Fuad Allahverdioğlu, Mahı Kiçik Çavuş Hüseynov Cavad Rafoğlu, Əsgər Hüseynov Maşallah Rövşənoğlu və Əsgər Kərimov Yasin Yavəroğlu ərazidə istiqaməti itirərək azıb. Hərbi qulluqçularımızın tapılması məqsədilə dərhal təxirə salınması tədbirlərə başlanılıb. Keçirilən axtarışlar nəticəsində yanvarın 29-u səhər saatlarında Kiçik Çavuş Hüseynov, Əsgər Hüseynov və Əsgər Kərimov tapılıb. Onlar Kəlbəcərdəki hərbi hospitala yerləşdirilərək həkim nəzarətinə götürülüb baş leytenant Bağırovun tapılması məqsədilə axtarış xilas etmə tədbirləri davam etdirilir.